Salam hörmətli TikTok izləyiciləri, sabahınız xeyir. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Seviş qəsəbəsində qarşıda gördüyünüz, deməli torpaq sahəsi satılır. Qiyməti, bax bunu çox xahiş edirəm nəzərə alın. Yəni 11.500 manatdır. İndisə bu torpaq haqqında sizə bir balaca məlumat verim. Hal-hazırda bax bu küçəni görürsünüz. Deməli küçənin başından bura olan məsafə rovnu 400 metrdir. Bax o gördüyünüz deməli 4 mərtəbəli binanın yanından da gəlmək olur. Eyni zamanda Gədəbə kafesinin yanından da gəlmək olur. Yolda yama yoxdur. Şeybin tökülüb düz yoldur. Torpaq sahəsi isə bax qarşıda gördüyünüzdür. Qiyməti yenə təkrar edirəm. Başqa qiymətə görə xahiş edirəm. Yəni ev sahibinin bu xahişidir. Mən bunu sadəcə olaraq deyirəm. 11.500 manatdır. Sənədi çıxarışdır. Yəni asan xidmətdə alqı-satqıya gedən sənəddir. Torpaq tökmə deyil. 16'nın 25'ədir. Gördüyünüz kimi bax qarşıda belə bir deməli tikintisi başa çatmamış belə bir otaq var. 6'nın 4'ədir. Bax yenidən deməli bu otağı sizə göstərirəm. Bu cürdür. Qiymətim, son qiymətim 11.500 manatdır. Gördüyünüz kimi bax deməli bu torpaq sahəsinin yanından işıq, qaz, internet və telefon xətləri keçir. İndisə yenidən deməli bu torpaq sahəsinin bax küçəsini göstərirəm. Son qiymətim 11.500 manatdır. Sizlərə uğurlar.